Naxçıvanların şərəfinə Naxçıvanı nişan ver. Soruşsalar hara gözəl məkandır, gəl əvvəlcə Naxçıvanı nişan ver. Başqa bir yer xatırlama amandır, Nəqşi cahanı Naxçıvanı nişan ver. Dərələri, təpələri, düzləri, Cəmiqaya, Nuhun ayaq izləri, təbiəti heyran edər sizləri, bu diyarı Naxçıvanı nişan ver. Sorğularla hüzuruna gəlsələr, axtarsalar, doğrusunu bilsələr, bu dünyada dahi kimdi desələr, ulu öndəri Heydəri nişan ver. Güllü baxçaları var meyvə bağı, İlan dağı, dar dağı, duz dağı, gözəl olur axşam çağı, sif çağı, bu diyarı Naxçıvanı nişan ver. Bir tarixdir hər qayası, hər daşı, neçə min illərlə ölçülür yaşı, intibah dövrünün bir liyant qaşı, şərq qapısı Naxçıvanı nişan ver. Çox gözəldi aranı həm yaylağı, qəhrəman oğullar, ərlər oylağı, hər qarışı Azərbaycan torpağı, bu cahanı Naxçıvanı nişan ver. Vurğunuyam hər qayanın, hər daşın, hər gözəl simanın, hər qələm qaşın, Naxçıvanda hər dostum, hər qardaşın, səxavətin, sədaqətin nişan ver. Müdrik, qoçaq, ağıllı insandılar, ürəkdilər, damardılar, candılar, Naxçıvanlılar dahi insandılar, bu diyarı Naxçıvanı nişan ver. Babək, Şahbuz, Zulfa, Şərur, Ordubad, Asəbkəftə, İlahidən amanat, çox igidlər bu diyarda qoybad, şərq qapısı Naxçıvanı nişan ver. Şair, hey vəsf etdin sən Naxçıvanı, gəzdin qarış-qarış Azərbaycanı, şöhrəti bəzəyir bütün dünyanı, bu diyarı Naxçıvanı nişan ver. Qapıcı, ən uca zirvəsi, dağı, Əlincə qalası, qızlar bulağı, bir cənnətdi, Lappatabat yaylağı, gəl əziz dost, gəl əziz dost Naxçıvanı nişan ver. Ən xoşbəxt gələcəyi vəd eləyən zamandır, Zəngəzur dağlarının başı qardır, dumandır, cənnət bu diyardadır, gəl səhv salma, amandır, odlar yurdu Naxçıvanı nişan ver. Naxçıvanda hər kəsə ürək dedin, göz dedin, Nəqşi cahan mülkünə ən şərəfli söz dedin, Sirabı, badamlısı, can dərmanı, süz dedin, Qəhrəmanlar yurdunu Naxçıvanı nişan ver. Şəhərləri daim qonaq qaralı, Həsrətin çəkməkdən könlüm yaralı, Şair, düşmə bu yerlərdən aralı, bu məkanı Naxçıvanı nişan ver. Cəlili, Cavidi, Ordubadini, dahilər yanında demə adini, hər kənddə məscidi, imanı, dini, bu məkanı Naxçıvanı nişan ver. Yat çəməndə sən neynirsən xalçanı, dər ağacdan ye göyçəni, alçanı, dadlı meyvələri dirildir canı, bağ-bağçalı Naxçıvanı nişan ver. Gəz aranı, dağı, daşı, yaylanı, dinlə quşlar çalan həzin laylanı, de, cahanda bu diyara tayhanı, bu məkanı Naxçıvanı nişan ver. Kəsməsələr, əgər sual sorğunu, bəs hardadır sənətdə söz yorğunu, onda söylə sən də düzü, doğrunu, Naxçıvanda şeiriyyatı misal ver. Araz sayı bizi bizdən qopardı, arpa sayı sel saranı apardı, gözəllər bəxtini burada tapardı,
bu məkanı Naxçıvanın şan ver. Ordubadda barlı meyvə bağları, Şahboz meşələri, şər ördağları, Babəkin, Zulfanın gözəl çağları, bu diyarı Naxçıvanın şan ver. İgid oğulların burada ad sanı, belə gözəl məkan dünyada hanı, yaz dünya tanısın qoy Naxçıvanı, şərq qapısı Naxçıvanın şan ver. Şan şöhrətin düşmən bağrın yardı bil, burada simvol, namus, qeyrət, ardı bil. Tükənmədi bu söhbətin ardı bil, Gülüstanı Naxçıvanın şan ver. Şair yazdın sən bu gözəl əsəri, qələmində vardı sözün kəsəri. Çox danışma, söylə sən müxtəsəri, hər kəlmədə Naxçıvanın şan ver. Bura insanlığın qibləgahıdır, haqqın, ədalətin səzdəgahıdır. Unuslu ilqarın qərərgahıdır bu diyarı Naxçıvanın şan ver. Unuslu ilqarın qərərgahıdır bu diyarı Naxçıvanın şan ver. Naxçıvanın şanı. Eşk olsun Naxçıvanlara, yaşasın Naxçıvanlar.